Azərbaycan xalqı 30 il bu qələbə həsrəti ilə yaşadı. Gördük ki, Azərbaycan xalqı bizi dəstəkləyir, ordusunu sevir, ordusuna dayaq olur. Bunu Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov, Müdafiə Nazirliyinin Mərkəzi Komanda Məntəqəsində Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'la görüşündə deyib. Türkiyə Müdafiə Naziri, Azərbaycan və Türkiyə prezidentlərinin liderliyi ilə iki ölkə arasındakı qardaşlıq əlaqəsinin hər keçən gün daha da qüvvətləndiyini qeyd edib. 44 günlük hərəkat 44 gündə başladı, bitti ama bunun 44 sene konuşulacağına emin olun. Bundan dolayı Azerbaycan ordusu ne kadar övünse azdır. Dolayısıyla Azerbaycan ordusunun bu başarısını biz gerçekten büyük bir saygıyla karşılıyoruz, hürmetle karşılıyoruz ve bunu da bütün içtenlikle efendim her zaman olduğu gibi tekrar tebrik ediyoruz. Görüşte Azerbaycan-Türkiye iki tərəfli hərbi əməkdaşlıq məsələləri müzakirə olunub. Nermin Aydınqızı, Baku TV. Bravo. Yaşasın Azerbaycan, yaşasın Türkiye.